1 kvadrat metrə 20-25 doza. Zaqatala və Balakən rayonlarındakı meşə zolaqlarına normaya uyğun olaraq məhz bu qədər aldadıcı yem səpilir. Bundan başqa şəhər, qəsəbə və kəndlərin ətrafında müəyyən olunan yerlərə də əllə 62 min doza aldadıcı yem qoyulur. Çaqqaldı, türküdü, canavardı. Onlar həmin primankaları tutulduyur meşələrə. Həmin vəhşi heyvanlardan heyvanlara və insanlara olan yolxan həmin quduzlu xəstəliyin qarşısı kömək olsun, alınsın. Və buna, bu məqsədə biz bu tədbiri həyata keçirdik. Bu zootexniki tədbiri Aqrar Xidmətlər və Qida Təhlükəsizliyi Agentlikləri, eləcə də Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları birgə icra edirlər. Məqsəd xüsusi təhlükəli xəstəlik sayılan quduzluğun yayılmasının qarşısını almaqdır. Quduzluğa qarşı xüsusilə meşə zolaqlarına atılan bu aldadıcı yemin özünün spesifik qoxusu var ki, bu qoxu vasitəsilə heyvanları özünə cəlb edir. Və bu aldadıcı yemi yiyən heyvanlarda xüsusi quduzluğa qarşı immunitet yaranır. Amma əsas nə olan bu, içindəki bu dərmandır, budur. Budur bunu, bax, nəyi? Quduzluq xəstəliyə qarşı sahibli itlərdə peyvəndlər aparırlar, həm də sahibsiz itlər və vəhşi heyvanlar olan ərazilərə, dağ ətəyi yerlərdə bu primanka, aldadıcı primankanı qoyuruq vəhşi heyvanlar üçün. İndi indiyə kimi 300 primanka biz qoymuşuq, hal-hazırda davam olunur. Qeyd edək ki, Zaqatala Balakəndən yanaşı Qax, Şamaxı, İsmayıllı, Qəbələ, Oğuz, Şəkidəki meşələrə 600 km məsafədə ümumilikdə 18 min aldadıcı yemin səpilməsi nəzərdə tutulur. Nigar Davudova, Vüqar Mirzəyev, Cavid İsmayıl, Nuray Mustafa, ASTV Xəbər.